Şehrim, lap tutar ki, dərc olmadı bu şehrim. Din dünyada yok mu benim bir yerim? İnsan üzü məgər belə coğdular, 1500'de hansı könül uşaqlar. Super. Heydən salıb incitməyin milleti, bitmək bilmir bu söküntü söhbəti. Satan bizi, siz qorsuz qiyməti. Aman Allah, sinəm yanıb oğdular, 1500'de hansı könül uşaqlar. Vaxt var idi xəyallara dalanda. Gələcəkdən şirin söhbət salanda, düşünərdik tədə mənzil alanda, ağzımıza ləzzət olar, dağdılar, 1500-də hansı könül uşaqlar. Biz yazığı döndərmişsiz bir qula, kim istəyə qəm içində boğula, it damı da almaq olmur bu pula, almaq olmur, olmur bu pula, məmür biraz cömərd olar, mərd olar, 1500-də hansı könül uşaqlar. Maalesef. Bir çoxunun yoxsa baxa gümanı, köçüb gedirib bilinmər ünvanı. Boşam başlamasın o həzrətin divanı. Onda hər gün fəryad olar, dağd olar, 1500-də hansı könül uşaq olar. Eybi yoxdur, qadağımıza qalmayın. Əzizləyib, qadağımızı almayın. Yox, eybi yoxdur, qayğımıza qalmayın. Əzizləyib, qadağımızı almayın. Amma bizi pələn-pələn salmayın. Pələn düşsək, bir dərdimiz dörd olar. 1500-də hansı könül uşaq olar. Maladis. Özün yazmışsan.